yapmışsın? Turadım için zıbatı hata nerede gördün? Turadım için zıbatı hata nerede? Zahmet olmasın. Kim neyiz aldı? Ben yakınlaşmalı ama siz mi demelisiniz ki hansı zıbatı hata nerede? Yok ha siz gelmişsiniz de bura. Bir özü təqdim edemelisiniz. İki. Kim? Yol patrol xidmətlərinin inspektoru İsmixanov. Bəli. Adınız nədir? İsmixanov İmiz. İsmixanov İmiz. Zəhmət olmasın, mən törətin. İzbati xətini gətirin, sübut edin. Yaxınlaşmayacağım. Mən sizə yaxınlaşmalı deyiləm. Siz mənə tam şəkildə gəlməlisiniz burada. İzbati xətini mənə sübut edinməlisiniz. Yol hərəkət haqqına qanunun 8-ci maddə 1-ci bəndi, 2-ci bəndi, 3-cü bəndi. Zəhmət olmasa icra edin. Səs yazma cihazı işləyir. Bəli. İşləyir, çox gözəl. Bəli, gətirin təqdim edin. Salam. Axşamınız xeyir. Çox gözəl. Sizinlə bağlı, çox sağ olun. Zəhmət olmasa törətdiyim inzibati xətanı mənə deyin. 37-ci maddəyə əsasən mən sizə sənəd vermək borcundayım. Sənişimiz kəmər bağlamır. Sənişimiz kəmər bağlamır. İndi açdı kəmər. İndi açdı, bir gəl. Kəməri indi açdı mı mən? Mənim sənədim üstündədir. Siz zəhmət olmazsa bu bir dəqiqə çox üzr istəyirəm. Siz məni buna görə saxlamamısınız. Sadəcə olaraq indi yaxınlaşmışsınız ikiniz də. Mən bu dəqiqə sizdən hər iki üzrə döş nəvər nişanını götürüb sizdən şikayət edəcəm. Sizin adınız yazın adı. Dadaşov Elnur Fərhad oğlu. Mənə törətmiş onun inzibati xətanı mən sübut elə qardaş. Baxın mən də açıram. Kəməri mən də açıram. Zəhmət olmasa indi mənə deyin ki, sən də kəmər taxmamısan, o da kəmər taxmayıb. Deyə bilmirsiniz ki, qardaş, siz otur bir dəqiqə. Sən ay kişi, ay. Cəmil. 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 Mən dedim sizə eləmir. Ay, o deməmişdi. Cəmil. Qardaş, mənim sənədlərim üstündədir. Sənədlərim üstündədir. Zəhmət olun, inzibati xətanı mənsubu təyin sonra. Polis haqqına qanun 3-cü maddəsini təqdim eləyin, təsbiq eləyin, sənədləri mən təqdim eləyin sonra. Törətdiyim inzibati xətanı faktlə, sübutlə göstərin sonra. Gəlmişsiniz burada, hər bir nağıl okursunuz burada. Kim var, nə şikayət var? Şikayətim ki, mən vurmamış qutarım. Hansı iş vətəndaş şikayət edir? Sənə təqdim edirsiniz. Mənim sənədlərim üstündədir. O, heç vaxt ola bilməz vətəndaş. Gəlsin vətəndaş, mən vətəndaş çağıracağam, gələcək. Hansı vətəndaş gələcək? Sənə təqdim edir, eləmir, bunun öz hüququdur. Mənim sənədim burdadır. Çağır post patrol gələcək şöbəyə. Buradan niyə mübahisə edirsən? Kağını gəlsin. Kağını dayın da gəlsin. Görüm ki, gəlsin. Dayın da gəlsin. İnspektor, mənim siz məndən mənim törətmiş olduğum inzibati xətanı sübut eləməmiş, məndən sənəd ala bilməzsiniz. Sən siz arzunuz buna çatmır. Hələ uşaq var, bir nə düş yaxınlaşır. Mən əslində maşına düşməli deyiləm, amma maşına ayrılmalı deyiləm. Bu bir. Ay kişi, qanunla danışma. Qanunla danışma. Gəlin qanunla danışma, burada da başqa söhbət eləmir. Nə başqa söhbət? Burada da problem yaratmır. Mən nə problem yaratmır? Sənədini inspektora təqdim edin. Sənədini inspektora təqdim edin. Sənədini inspektora təqdim edin. Sənədini inspektora təqdim edin.